İnsan fitrətən sevilmək istəyir. Özü də istəyir ki, bir dənə olsun, tək sevilsin. Allah bilirsiniz nə deyir hədisi qudsidə? Deyir, mənim bəndəm, sən ki gelib dua eləyirsən, münacat eləyirsən, dua eləyəndə belə deyir, ey mənim tək olan Allahım, tohidin şərtidir də bu Allahı tək biləsən. Deyir, mən də cavab verirəm ki, ey mənim tək olan bəndəm, tək olan bəndəm. Yəni, ikimizi saat. İkimizi. Bəs bir saat milyonlarla adam gecə yatmayıb ibadət edir. Allahdır da bu. Allah hər adamdan tək ola bilir. Ona görə Allah qoymuşuq da adını, öz-özünün adını qoy ki, Allah. Allah bu deməkdir. Səndən başqa deyib fikirləş ki, heç bir bəndəm yoxdur. Mən bir dəfə bunu demişəm, qiyamət günü biz qəbirdən qalxanda birinci şey ağlımıza gələn bu olacaq. Sən demə, məndən başqa Allahın işi gücü yoxmuş. İşi gücü mənlə imiş, hər saniyə məni izləyirmiş, görüm, bəndəmin qanı qaraldı, neyniyim, kefi kökəlsin, neyniyim filan. Sən demə, sən dərdin sərin mənim, vallah belədir. Allahın başqa işi var, başı haradasa başqa şeyə qarışıb, sən qalmısan. Sən elə biraz yola ver mənində, elə deyil. Hər saniyə sənləndir, hər an sənləndir, ancaq sənlən. Getmirsən qapısının intizarı çəkir. Deyir, bir qapıma gələndə susuz adam həlak olur, su axtarır. Birdən səhrada ölənə yaxın görür ki, canı çıxır, su tapır, necə sevinir. Allah deyir, bəndən mənim qapıma gələndə elə sevinirəm. Elə sevinirəm. Bəziləri deyir, bu nə deməkdir? Allahın ehtiyacı var. Allahın mənim namazıma nə ehtiyacı var? Bu adam sevgi görməyib, başa düşmür ki, hər şey ehtiyacdan olmur. Sevgidən olur. Onun ehtiyacı yoxdur, o səni sevir, istəyir ki, onu ibadət eləyəsin. Sənin valideynin sənin yaxşılığı, sən bir dənə yaxşı iş görmürsən, hə? Valideynin istisi yox, soyuğu yox. Kiməsə nəsə bir yaxşı iş görmürsən, gelmişsən, yaxşı qiymət almışsan. Valideynin ehtiyacı var, sən qiymət yox, amma sevindir, niyə? Ehtiyacsız ol-ola Allah sevindir, çünki sevir səni. Bunu başa düşmək çətindir. Allah sənin namazına sevinir, ona görə yox ki, namaza ehtiyacı var. Ona görə ki, görür ki, sənin ehtiyacda olduğun əməli sən yerinə yetirdin. Səni sevirək, o sevinir sənin əvəzindən.